Salam əziz izləyicilər. Adil bəy 5 ildir görmə zəifliyindən əziyyət çəkirdi. Bizə müraciət etdi, dəqiq diaqnozunu qoyduq. Əməliyyat həyata keçirildi. Əməliyyatın nəticəsi çox uğurlu oldu. Hal-hazırda görmə etliyi 100%-dir. Adil bəy, öz fikirlərinizi bölüşə bilərsinizmi? Salam, mən Adil. 5 ilə yaxındır görmə zəifliyindən əziyyət çəkirəm və mənə anar doktoru məsləhət gördülər. Müayinə olundum və mənə dəqiq diaqnoz qoyuldu. Əməliyyat olundum. Əməliyyatdan sonra görməm tam olaraq düzəlmişdir. 100%-də dəqiq görürəm və sizə də anar doktora yaxınlaşmağınızı məsləhət görürəm.